həyata bağlı bir insanam, həyatı çox sevirəm, mübarizə aparmağı sevirəm. Bax, məsəl ki, bir elementar bir şey deyim, bu romanla bağlı. Məsəl ki, mən romaniyə getmək üçün bir il göz yaşı tökmüşəm. Bir il, anam qoymurdu, atam qoymurdu. İndi anamı da tam qınamıram, təbii ki, heç vaxt yəni, tək başıma qalmamışam mərkəzlərdə, nə bilim, hansı bir maddə olan yerlərdə, santoriyalarda qalmamışam. Ona görə yəni, inamı yox idi ki, tək başıma qalaram, özümü idarə edə bilərəm. Mən niyə romanı çox sevdim? Romanda orada hər şey var, həm həkimlər var, həm psixoloq var. Bir ürəyini açıb tökürsən, yəni psixoloqa fikirlərini deyir. Həmişə psixoloqa mənə bir sözü var ki, Aytən, sən çox belə mübarizəli xanımsan, həyata sevən bir insansan. Sənin ailən sənə inanmır, həqiqətən də inanmır. Sən bir dəfə özünü sübut elə, vallah billah, sənin anan, sənin atan, sənin heç nəyə qarışmayacaq. Və indi bu dəqiqə hal-hazırda psixoloqun dediyi məqam gəlib çatıb. Yəni, özü artıq mənim ailəm, mənim valideynlərim, mənim heç bir işimə qarışmır. Çünki hər şeydə gedirəm. Ayrı vaxtı sərgilərdən geri qalırdım, romandan geri qalırdım, tədbirlərdən geri qalırdım, edəkilərim qoymurdu. Amma o romaniyə getdim, gəldim, özümü doğurdum, alnı açıq getdim, alnı açıq qayıtdım, sertifikatımla, sənətkar adına layiq görüldüm. Yəni, özü artıq mənim ailəm, özü artıq mənə inanır. İndi fikrim var ki, bu yer ya gələn il, gedim dədirliyi, peşəni qazanım. Gəmiyyətə çıxıram, gəmiyyətdə çalışıram ki, gəmiyyət içində olum. Çünki o gəmiyyət bizim üçün insanlara adaptasiya olunmalıdır. Mən kürə çıxmalıyam ki, o gəmiyyətin gözü öyrəşməlidir. Bir dəfə baxacaq, iki dəfə baxacaq, üçün dəfə baxmayacaq, artıq gözü öyrəşəcək. İndi gəmiyyət baxar deyilə, mən tutsaq qalası deyiləm ki, hal-hazırda ev təhsili davam edirəm. Çünki mən ayağım qırılanda mən ev təhsili ala bilmədim. Onda 5-də altda oxuyurdum. Ayağım qırıldı. Üç yerdən qırıldı daha doğrusu qarda, fevral ayında. Təhsilimi davam edə bilmədim. Bir gün oyandım ki, yox, oxumağın yaşı yoxdur. Haradasa, deyim də, 3-4 il bundan qabaq ağlım başıma gəldi ki, yəni oxumağın yaşı yoxdur, oxumaq lazımdır, sabahda olmaq lazımdır. Bu dəqiqə hal-hazırda 9-da oxuyuram. 9-da sinifin şagirdiyəm, ev təhsili alıram. Tək bir gündən başqa hər gün 2 dənə, 3 dənə müəllimə gəlir. Bütün fənlərdən. Xəyilə xanım rəfiqənin internet saytlarından gördü ki, ABAD xidməti var, toxumanla bağlı. Mənə dedi ki, yəni sən də ABAD-a müraciət elə. Mən də həmin dəqiqə araşdırdım, öyrəndim və ABAD-a yazıldım və ABAD-çı oldum. Və əl işlərimi apardım. Sağ olsun, İradə xanım əl işlərimi bəyəndi və satışda oldu. Həm oxuyuram, həm toxunmaq, həm özüm məsəl üçün işləyirəm, yəni agent kimi olaraq faiz alıram. Yəni bir şirkət var, orada texniki məşəqlər satışı olur, satış günü gedir işləyirəm. Yəni ki, çalışıram ki, hər şeydən yəni qazanış əldə edim. Mənim kimi insanlara, gənclərə, xanımlara, bəylərə onu demək istəyirəm ki, həyata mübarizə olsunlar, hədəfinə çatsınlar, utanmasınlar, çəkinməsinlər.